İnnel hamdülillah nahmeduhu ve nestainuhu ve nestağfiruh. Ve na'ûzu billahi min şururi enfusina ve min seyyiati a'malina. Men yehdihillahu fela mudille leh ve men yudlil fela hadiye leh. Euzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Assalamu aleykum ve rahmetullah. İmanın əsasları kitabından Uluhiyyət tövhidinin davam edirik. Belə ki, İbn Məsud radiyallahu anh rəvayət etmişdir ki, Rasulullah sallallahu aleyhi ve sellem demiştir: Kim başqasını Allaha şərik qoşduğu halda ölərsə, cəhənnəmə daxil olar. Hədisi Buxari rəvayət etmişdir. 4497-ci hədis. Buxari, Səhih Buxari. Daha sonra Cabir ibn Abdullah radiyallahu anhu rəvayət etmişdir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem demişdir: Kim Allaha şərik qoşmadığı halda ona qovuşarsa, cənnətə girər. Kim də Allaha şərik qoşduğu halda ona qovuşarsa, cəhənnəmə girər. Hədisi Müslim rəvayət etmişdir. 93. Səhih Müslim 93. Bu barədə digər hədislərdə mövcuddur. İkinci məsələ, tövhidin bu növünü, əhəmiyyəti və Peyğəmbərlərin dəvətinin əsasını məhz bunun təşkil etməsi barədə. Yəni, tövhidin əhəmiyyəti, yəni Peyğəmbərlərin dəvəti belə sırf bunun üzərində olmuşdur. Şək yoxdur ki, uluhiyyət tövhidi şəriəti islah etmək üçün ən əzəmətli, ən kamil, ən əfsəl, ən vacib əsaslardandır. Uca Allah cinləri və insanları yalnız bunun üçün yaratmış, məhz buna görə məxluqatı xəlq etmişdir. Yəni, tövhidə görə, uluhiyyət tövhidinə, yalnızca Allaha ibadət etməyə görə Allah bəşəriyyəti yaratmışdır və qayda, qanunlar qoymuşdur. Bu tövhid olduğu yerdə düzgünlük hökm sürür. Yəni, İslam dininin belə gəlməsinin səbəbi tövhiddir, yəni tək Allahlıq. İslam dini, yəni ona görə tövhid dini adlandırılır. Aradan qaldırıldıqda isə şər və fitnə, fəsad meydana gəlir. Bəli, yəni tövhid aradan qalxanda fitnə, fəsad, şər, pislik, yəni çoxalır. Yəni, İslamın əsası, yəni tövhiddir. Yəni, tövhid olduğunda yaxşılıq, pislik, hər şey özü düzəlir, yəni. Yəni, İslam dini yalnızca yaxşılıq və ya yaxşılığın əmr edib pislikdən çəkindirmək deyil. Yalnızca bu, yəni gəlməməlidir ağla. Bununla yanaşı və bundan da qabaq yalnızca Allahdan istəmək. Heç bir Allaha şərik, vasitəçi tutmadan yalnızca Allahdan istəməkdir. Yəni, vasitəçi tutmaq belə Allaha şərik qoşmaqdır. Məhz buna görə də bu tövhid bütün rəsulların dəvətinin məğzini, Peyğəmbərlik missiyasının qayəsini və onların dəvətinin əsasını təşkil etmişdir. Uca Allah buyurur. Əl-Ənbiya surəsi 25-ci ayədə Uca Allah buyurur: Biz hər ümmətə Allaha ibadət edin, tağutdan uzaq olun deyə elçi göndərdik. Ən-Nəhl surəsi 36-cı. Üzr istəyirəm, bu Ən-Nəhl surəsi 36-cı ayədir. Əl-Ənbiya surəsi 25-də isə belə buyurur: Səndən əvvəl elə bir elçi göndərməmişik ki, ona məndən başqa heç bir məbud yoxdur, mənə ibadət edin deyə vəhiy etməyək. Əl-Ənbiya surəsi 25-ci ayə. Quran-ı Kərim bir çox yerlərdə bildirir ki, uluhiyyət tövhidi elçilərin dəvətinin açarı hesab edilir. Bəli, yəni əsasıdır yəni bu. Həmçinin onu da xəbər verir ki, Allahın göndərdiyi elçilərin hər biri öz qövmünü ilk əvvəl tək Allahlığa və ixlasla ona ibadət etməyə çağırmışlar. Uca Allah buyurur: Ad qövmünə də qardaşları Hudu göndərdik. O dedi: Ey qövmüm, Allaha ibadət edin. Sizin ondan başqa məbudunuz yoxdur. Əl-Əraf surəsi 65-ci ayə. Uca Allah həmçinin buyurur: Səmud qövmünü də qardaşları Salihi göndərdik. O dedi: Ey qövmüm, Allaha ibadət edin. Sizin ondan başqa məbudunuz yoxdur. Əl-Əraf surəsi 73-cü ayə. O həmçinin buyurur: Mədiyən qövmünü də qardaşları Şüeybi göndərdik. O dedi: Ey qövmüm, Allaha ibadət edin, sizin ondan başqa məbudunuz yoxdur. Əl-Əraf surəsi 85-ci ayə. Yəni, demək olur, üç qövm haqqında məlumat Əl-Əraf surəsində gəlir. Biri 65-ci ayədə, biri 73-də, biri də 85-ci ayədə gəlir. Yəni, görürsünüz ki, Peyğəmbərlərin məqsədi yalnızca Allaha ibadət etmək, Allahdan istəmək, Allaha dua etmək, Allaha çağırmaq olub, yəni buna dəvət etmək olub qayələri. Üçüncü məsələ, uluhiyyət tövhidinin Peyğəmbərlərlə onların qövmləri arasında ədavətə səbəb olmasının bəyan edilməsi. Yuxarıda qeyd etdik ki, yalnız Allaha ibadət etmək Peyğəmbərlərin hamısının dəvətinin əsasını təşkil etmiş və bu elçilərin hər biri öz qövmünü
ilk əvvəl tək Allahlığa dəvət etmişlər. Elə bu səbəbdən də peyğəmbərlərlə onların qövmləri arasında ədavət düşmüşdür. Peyğəmbərlər onları tək Allahlığa və ixlasla Allaha ibadət etməyə çağırır. Qövmləri isə Allaha şərik qoşmaqda və bütlərə ibadət etməkdə israr edirdilər. Yalnız Allahın hidayət verdiyi kəslərdən başqa. Yəni bu belə idi. Yəni Allahın hidayət verdiklərindən başqa, yəni heç kəs doğru yola gəlmirdi. Yalnız Allahın hidayət verdikləri tək Allahlığa ibadət etməyə müvəffəq olurdular. Yalnız Allahdan istəməyə müvəffəq olurdular. Qalan hamısı küfrə düşüb kafir olurdu. Uca Allah Nuhun qövmü barəsində buyurur. Onlar özlərinə tabi olanlara dedilər: öz məbudlarınızı tərk etməyin. Vəddi, Suvağı, Yağusu, Yağqu və Nəsri tərk etməyin. Artıq onlar çoxlarını azdırmışlar. Sən də zalimlara azğınlıqdan başqa bir şey artırma. Nuh surəsi 23-24-cü ayə. Hudun qövmü barəsində isə Uca Allah belə buyurur. Onlar isə dedilər: sən bizi məbudlarımızdan döndərməyə mi gəldin? Əgər doğru danışanlardansa bizə vəd etdiyini gətir. Əl-Əhqaf surəsi 22-ci ayə. Onlar dedilər: ey Hud, sən bizə açıq aydın bir dəlil gətirmədin. Biz də sənin sözünlə məbudlarımızı tərk edən deyilik. Biz sənə inanmırıq. Hud surəsi 53-cü ayə. Biri Əl-Əhqaf surəsi 22-də gəlir, biri Hud surəsi 53-də. 22-də gələn ayənin davamı Hud surəsi 53-də davam edir. Yəni ayrı-ayrı surələrdə davam edir. Salihin qövmü barəsində də Uca Allah belə buyurur. Onlar dedilər: ey Salih, sən bundan əvvəl içərimizdə ümid edilən bir kimsə idin. Doğrudanmı atalarımızın ibadət etdiyinə ibadət etməyi bizə qadağan edirsən? Doğrusu biz sənin bizləri dəvət etdiyin əqidə barəsində şübhə doğuran şək içindəyik. Hud surəsi 62-ci ayə. Yəni əslində ataları Allaha şərik qoşmurdu. Sadəcə bunlar atalarının yolu ilə getdiklərini iddia etdikləri halda ataları bunların etdiyini etməmişdi. Yəni Allaha şərik qoşmamışdı ataları. Yəni burada ataları dediyində digər ayələrdə buyurulan atamız İbrahim və yaxud da İbrahim peyğəmbərdən qabaqçı peyğəmbərlərin adları seçilir bəzi ayələrdə və müşriklər onları göstərərək sanki deyir ki, biz onların yoluna gedirik. Əslində elə deyil, yəni. Onların yolu sadəcə söz olaraq qalıb. Yəni əvvəlki peyğəmbərlərin yolu söz olaraq qalıb, amma onlar əməldə Allaha şərik qoşurdular, amma peyğəmbərlər Allaha şərik qoşmurdu. Yəni müşriklər iddia edirdilər ki, bəli, biz əvvəlkilərin, ata-babalarımızın, yəni peyğəmbərlərin yolunu gedirdik. Amma bu belə deyil, yəni. Çünki sonradan eyni bu müşriklər kimi ortaya çıxan bəzi insanlar, onlar da iddia elədilər ki, biz peyğəmbərlərin yoluna gedirik, amma peyğəmbərlərin etdiyinin eynisini etmədilər. Əksinə Allaha şərik qoşdular. Şüeybin cəmaatı barəsində Uca Allah buyurur. Onlar dedilər: ey Şüeyb, atalarımızın ibadət etdikləri məbudlardan, yaxud mallarımızı istədiyimiz kimi istifadə etməkdən vaz keçməyimizi sənə namazın mı əmr edir? Doğrudan da sən yumuşaq xasiyyətlisən, ağıllısan. Hud surəsi 87-ci ayə. Yəni burada daha sonra mən bayaqlara İbrahim peyğəmbər haqqında misal çəkdim. O çəkdiyim misalın bu ayələrlə əlaqəsi yoxdur. Yəni bundan başqa Quranda İbrahim peyğəmbər haqqında İbrahim peyğəmbəri işarə edərək müşriklər onun yolu ilə getdiklərini iddia edirlər, amma yəni onun yolu ilə getmirlər. Yəni belə bir şey yoxdur. Amma bu ayələrdə özlərindən qabaqçı peyğəmbərlərdən sonra gəlmiş nəsillərin yolu ilə getdiklərini iddia edirlər. Təbii ki, o nəsillər də doğru yolla getmirdi. Bunlar da özlərindən qabaqçıların doğru yolu getdiyini zənn edirlər. Amma bu belə deyil, yəni. Onlar artıq yoldan azmışlar və buna görə də Allah bu ayələrini nazil edir və digər elçiləri göndərir. Çünki onlar bu elçilərdən qabaq göndərilmiş elçilərin dövründə insanların Allahın hidayət verdiyi kəslər doğru yola gəlsə də sonradan
sonradan çoxları yolun azdı və başladılar yenidən bütlərə ibadət etməyə. Tarix boyda belə olub. Yəni peyğəmbərlər göndərilib bir müddət doğru yolda olub insanlar, sonra yenidən azıblar. Və sonra təzədən yenidən peyğəmbər göndərilib. Peyğəmbər onlara doğru yol göstərib. Necə ki Məkkədə İbrahim peyğəmbər çoxdan tövhidi yaymışdı, Hənif dinini. Və sonra nə oldu? Bir müddət sonra bir şəxs Məkkədən başqa bir yerə yollandı və orada ticarət üçün bəzi bütləri gördü. Bəzi bütləri gördükdən sonra nə etdi? O bütləri ticarət məqsədi ilə Məkkəyə gətirdi. Və bunun ticarətdə nə qədər faydalı olduğunu gördüyü üçün, dünya məsələsi üçün, sırf ticarət üçün başladılar bunu sitayiş etməyə. Bu bütə sitayiş etməyə və bu sitayiş nəticəsində ticarətləri çoxaldığı üçün və bütlərin sayını artırdılar. Və beləliklə yenidən Məkkəyə şirk qayıtdı. Və onlara deyildiyində onlar deyirdilər ki, biz ata-babalarımızın yolu ilə gedirik. Halbuki ata-babalarının İbrahimin yolu ilə getmirdilər. Qureyş kafirləri barəsində isə Uca Allah belə buyurur. Öz aralarında onlara xəbərdarlıq edən bir peyğəmbər gəldiyində təəccüb edərək kafirlər dedilər. Bu yalancı bir sehirbazdır. O bütün məbudları bir məbudmu etdi? Həqiqətən bu əcaib bir şeydir. Onların adlı sanlı adamları çıxıb gedərək dedilər. Gedin öz məbudlarınızla səbirlə davranın. Doğrusu bu sizdən istənilən bir şeydir. Biz bunu axırıncı dində də eşitməmişik. Bu uydurmadan başqa bir şey deyil. Sad surəsi 4-cü 7-ci ayələr. Həmçinin buyurur. Onlar səni gördükdə ancaq sənə lağ edir və deyirlər. Budurmu Allahın elçi göndərdiyi kəs? Əgər biz məbudlarımıza tapınmaqda səbirli olmasaydıq, az qala o bizi onlardan uzaqlaşdıracaqdı. Onlar əzabı gördükləri zaman kimin haqq yoldan daha çox azdığını anlayacaqlar. Nəfsinin istəyini ilahiləşdirən kimsəni gördünmü? Sən ona vəkillik mi edəcəksən? Yoxsa elə hesab edirsən ki, onların əksəriyyəti eşidəcək və ya anlayacaq? Onlar heyvan kimidirlər. Hətta haqq yoldan daha çox uzaqlaşmışlar. Furqan surəsi 41-44-cü ayə. Görürsünüz, bayaq ki, Qureyş kafirləri barəsində nazil olmuş ayədə də eynən onlara xəbərdarlıq edən bir peyğəmbər göndərildiyində onlar yenə etdiklərini edirdilər. Halbuki əvvəllər İbrahim peyğəmbərin dövründə İbrahim peyğəmbər çətinlik çəkərək tövhidi, Hənif dinini yaymışdı və bir müddət sonra yenidən müşriklik yenidən qayıtdı və bunların Sad surəsi 4-cü və 7-ci ayədə Peyğəmbər sallallahu aleyhi və səlləmə dediyi sözlər bu yalancı bir sehirbazdır. O bütün məbudlar bizim bir məbud mu etdi? Yəni bütün məbudlar bir məbud mu etdi? Yəni neçə dənə məbud olduğunu, neçə dənə Tanrı özlərini seçdiyini bu ayədən görmək olur. Yəni nə qədər sonradan azdıqları açıq-aydın bəllidir. Bu ayələr açıq-aşkar onu göstərir ki, peyğəmbərlərlə qövmlər arasında qarşı durmanın səbəbi onların qövmlərini tək Allaha ibadət etməyə və bu dini ixlasla ona yönəltməyə dəvət etmələri olmuşdur. İmam Buxari və Müslimin səhih əsərlərində rəvayət edilir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm belə buyurmuşdur. İnsanlar Allahdan başqa haqq məbudun olmadığına və Muhammedin sallallahu aleyhi və səlləmin onun elçisi olduğuna şəhadət gətirməyincə, namaz qılıb zəkat verməyincə onlarla vuruşmaq mənə əmr edildi. Əgər aşkarda bunu yerinə yetirsələr, İslam haqqı istisna olmaqla canlarını və mallarını məndən qorumuş olarlar. Onların gizli əməllərinə haqq hesabı isə Allaha aiddir. Səhih Buxari 25, Səhih Müslim 22. Həmçinin İmam Müslimin səhih əsərində rəvayət edilir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm demişdir. Kim la ilahə illallah desə və Allahdan savayı ibadət olunanları inkar etsə, onun malı və canı haram toxunulmaz olar. Gizli əməllərin haqq hesabı isə Allaha aiddir. Səhih Müslim 23-cü hədis. Daha sonra tək Allaha ibadət etməyin vacibliyi haqqında. Bu vaciblikdə birinci məsələ, ibadət sözünün mənası və üzərində qurulduğu əsaslar. İbadət sözünün lüğəvi mənası zəlil olmaq, alçalmaq deməkdir.
Məsələn, ərəbcə uzanmış halda olan dəvəyə bəyrun müəbbədun, ayaqlar altında tapdanaraq düzəlmiş yola isə tariqun müəbbədun deyilir. İbadət sözünün istilahi mənası isə belədir. Allahın sevdiyi və razı qaldığı hər bir zahir və batini söz və əməl ibadət adlanır. İbadətin bəzi növləri haqda söhbət açdıqda bunu izah edəcəyik. İbadət 3 sütun üzərində qurulur. 1. Pak və müqəddəs olan Allahı kamil şəkildə sevmək. Uca Allah buyurur. İman gətirənlərin Allaha olan sevgisi isə daha güclüdür. Əl-Bəqərə surəsi 165-ci ayə. 2. Allahın mərhəmətinə tam şəkildə ümid bəsləmək. Uca Allah buyurur. Onlar Allahın rəhmətini umurlar. Əl-İsra surəsi 57-ci ayə. 3. Nöqsansız və qüsursuz Allahdan layiqincə qorxmaq. Uca Allah buyurur və onun əzabından qorxurlar. Əl-İsra surəsi 57-ci ayə. Pak və müqəddəs Allah bu üç əzəmətli əsası Əl-Fatihə surəsində cəm etmişdir. Həmd olsun aləmlərin Rəbbi olan Allaha, mərhəmətli və rəhimliyə, haqq hesab gününün hökmdarına. Bu Fatihə surəsindən bir hissədir. 1-ci ayədə məhəbbət vardır. Belə ki, Allah nemət verəndir. Elə buna görə də o sevilməlidir. 2-ci ayədə ummaq vardır. Mərhəmətli olanın da rəhim edəcəyinə ümid bəsləmək lazımdır. 3-cü ayədə isə qorxu vardır. Haqq hesab çəkən və cəza verənin əzabından isə qorxmaq gərəkdir. Sonra uca Allah buyurur, biz yalnız sənə ibadət edir, yəni ey Rəbbim, mən sənə 3 şeylə ibadət edirəm. Həmd olsun aləmlərin Rəbbi Allaha. Ayəsini dəlalət etdiyi məhəbbətlə, mərhəmətli və rəhimliyə ayəsində dəlalət etdiyi ümid bəsləməklə və bir də haqq hesab gününün hökmdarına ayəsini dəlalət etdiyi qorxu ilə ibadət edirəm. Subhanallah, gör, Fatihə surəsindəki ayələr yəni nə qədər məna verir. Adi Fatihə surəsi. Bu günlük bu qədər bəsdir. Allah eşidən və dinləyənlər üçün faydalı etsin. Subhanəkallahumma və bihamdik, əşhədu an la ilahə illə ənt, əstəğfiruka və ətub ileyk.